24 yaşına kimi Laçın'da yaşamışam. İndi 30 ildən sonra birinci səfərdəki Laçın torpağındayam. Ağulun kilisəsinin ətrafındayam. Yenib çaydan da su götürmüşəm. Laçınlardan ötəriyim. Qəbələ rayonunda yaşayan yaşlı Laçınlar var. Bəli, bu sudan aparıb onlara hədiyyə veririk. Təəssüratım çox gözəldir. Hətta birdən ağlamağım da gəlir. Uşaqlıq dövrlərim yadıma düşür. Çünki bu suyu orada içdim mən. Həmin o uşaq vaxtı içdiyim suyum dağda gəldi. Mənim üçün bax bu daha çox yadda qalan oldu. Ordu bu şərəfinə, bu qürurla bura gəlir. Ona görə həm prezidentimizə minnətdaram, həm ordumuza minnətdaram ki, bu günləri bizə yaşatdı.